Zarafat eləyən Famil Fərhadoğludur, Unikalor xəbər portalından. Allah, mən Bakıda yoxam, mən rayondayım. Heç nədən də xəbərim yoxdur, kətdə oturmuşam. Nə televizorum var, nə internetim var, heç nə oturmuşam, kətdə o, heç nədən xəbərim yoxdur, valla. İbadullah Məlmaxı, siz baş epidemiologsuz, yəni sizin xəbəriniz yoxsa bəs kimin xəbəri olacaq? Yox, yox, mən baş epidemiolog olanda nə olar, mən də adamam da, mən getmişəm də, mənim də rayonda qohumum, ağrəbəm var, hamısı var orada. Başa düşdüm rayondasınız, yəni maraqlanmırsınız ki, ölkədəki epidemioloji vəziyyət nə yerdədir? Ay oğlum, niyə maraq, xəstələnmişəm, ölməliyəm, orada da mənim qohumum xəstəm var, ölüb getmişəm də, neyini? Sizdən gülün də, Səhiyyə Nazirliyinə dən gülün, təbbə dən gülün.